Qayda pozuntusu var, məcəllədə var ki, protokol yerinə tərtib olunmalıdır və müşahidəçilərə verilməlidir. Müşahidəçilər də onun əsasında sabahları ümumi nəticələri üzləşdirməlidir və şikayətimiz olsa onun əsasında olmalıdır. O bilərəkdən bizə verilməyib ki, yekun protokol. Keçki məcəlləsinin qanunun pozuntusudur bu. 46 saylı Şirvan Seçki Dairəsi üzrə deputatlığa namizədlər bu gün Dairə Seçki Komissiyasının önündə toplaşaraq şikayətlərini bildiriblər. Onlar Şirvanda keçmiş seçkilərdən narazı olduqlarını və bu dairə üzrə saxtakarlıqların olduğunu qeyd ediblər. Nə dedi müəllim? Hamınız eşitdiniz də nə dedi? Yox, məsələ ilə bağlı. Mən Müsavat Partiyasının namizədiyəm Şirvan şəhərindən. Demək, biz burada qəldi araşdırma gedir hal-hazırda. Bir neçə dəfə də olmuşuq burada. Bir dəfə məktub gəlib ki, yəni şikayətimiz baxılmamış qalıb və indi də MSK-yə verdiyimiz şikayət ərizəsinin əsasən yekun protokollar əsasındadır bu. Yəni yekun protokollar bizə təqdim olunmayıb və ümumi ayın 10-u da gəlmişdi burada. Bir dosya çəkiliş də var. Yekun protokolu ala bilməmişik və onda şikayətimiz olur Mərkəzi Seçki Komissiyasına və o göndərib bura. Və bizə bildirdilər ki, sabah saat 2 tamamda bura dəvət olunacaqsınız. Araşdırma gedəcək. Şirvanda 46 saylı dairənin ləğvinin, nəticələrin ləğvini tələb edilir. Çünki heç bir namizədin nümayəndəsinə və özə hər mənim özü şəxsən özümə də protokol təqdim olunmayıb seçki günü 9 fevralda. Və 10 fevralda da burada olmuşu video çəkiliş olub əlimizdə və burdan dairə sədrindən də tələb eləmişik ki, protokol versin. Yekun gün ortaya deyilib bizə saat 3 tamamda gəlmişik, yenə də verilmir protokol bizə. Və biz sona qədər şikayətimizin üzərində dayanacağı və araşdırmasından ötürü də xeyr verilməyib. Bir dənə mənim ayın 12-sində yekun protokol 12-sində özü lazımsız bilir. Eləmirlər, orada qayda pozuntusu var, məcəllədə var ki, protokol yerinə tərtib olunmalıdır və müşahidəçilərə verilməlidir. Müşahidəçilər də onun əsasında sabahları ümumi nəticələri üzləşdirməlidir və şikayətimiz olsa onun əsasında olmalıdır. O bilərəkdən bizə verilməyib ki, yekun protokol. Keçki məcəlləsinin qanunun pozuntusudur bu. Yəni karbonlaşdırma protokolu da məntiqədə yazılmalıdır. Bunu da etməyiblər. Şəxsən mənim əlimdə olan qaralama protokolu mən məntiqə sədrinə imza attıra bilməmişəm. İmza atmayıb, çünki nəticələr sonradan dəyişiləcəsi halı nəzərdə tutulduğuna görədir. Aynı onu da mən burada olmuşam şəxsən və çəkilişimiz də var ondan ötürü ki, və biz protokolu istəmişik, yekun ümumi dairəndə protokolunu ala bilməmişik və bu haqda da şikayətimiz olub. İndi deyirlər ki, bizə sabahları saat 2 tamama burada olun, araşdırma aparacaq, biz də onu gözləyirik, sabahı da gözləyəcəyik, saat 2-də burada olacaq. Mən də Azərbaycan Demokrat Partiyasından namizədliyi ilə sürülmüş namizədəm. Mən də həm fikirlərlə razıyam. Eyni bəladır bizim hamımızın başına gələn. Təkrarçılığa da ehtiyac yoxdur. Sabah yenidən araşdırmalar olacaq. Ondan sonra biz yenə fikrimizi bildirəcük. Ümumi narazı yox seçkidən. Deputatlığa namizəd Ziya Əliyev bildirib ki, bültenlərdən birinin kəsilmiş qulağı küçədən tapılıb və bu faktın özü saxtakarlığın olduğunun nümunəsidir. Lazım olan yerə şikayətlərimizi də vermişik və bu gün də indi şikayətimizlə bağlı araşdırmaya gəlmişdik. İndi yüngül araşdırma getdi, sabah saat 2-yə dəvət ediblər. Biz inşallah şikayətimiz üstündük ki, saxtakarlığı aradan qaldırılsın və bu saxtakarlar öz cəzasını çəksin. Çünki deyirlər saxtakarlıq olmayıb. Saxtakarlıq olmayıbsa faciədirsə biz də hazırıq. Gəlin bülletenləri sayalım. Yenidən sayılsın bülletenlər. Burada nə var ki? Sayəsə hər şey üstü açılacaq. Ziya bəy, bugün sosial şəbəkələrdə yayılıb ki, bültenlərin kəsik hissəsini səhv etdinizsə siz tapıblar və bunu da sosial şəbəkələrdə yayıblar. Bununla bağlı nə deyə bilərsiniz? Valla mən biri tapmışdı, gətirib verib, baxdım ki, nömrü övüdü. İndi bunları dedim, onlar deyir ki, şeydir, araşdırır o da. Hansısa məntəqənin də. Bu özü bir saxtakarlıq da. Nətər qulağına kağız düz gəlmir, kağızı orada sən nətər etibarlı sayırsan ki? Bu qədər. Real Partiyası tərəfindən namizədliyi ürəyə sürülmüş Vasif Novruzov. Demək, bu yoldaşların hamısının qeyd elədiyi kimi Azərbaycanda keçirilən saxtakarlığın ən demək, vicdansız nümunəsi Şirvan şəhərində qeyd alınıb. Niyə görə? Ona görə ki, bu video çəkilişlərdən, bu tərtib olunmuş aktlardan əlavə olaraq demək olar ki, 3-4 məntəqəni çıxmaqla müşahidəçilərə və yaxud namizədlərin səlahiyyətli nümayəndələrinə heç bir protokol verilməyib. Məntəqə sədirləri sadəcə qapını bağlayaraq müşahidəçiləri oradan uzaqlaşdırıblar və yaxud polis dəstəyi, demək 14 nömrəli, 24 nömrəli məntəqələrdə polis əməkdaşlarını cəlb eliblər prosesə. Ümumiyyətlə polislərin bu prosesi cəlb olması doğru addımdırmı? Əlbəttə ki, xeyr. Seçki məcəlləsinə baxsıq, orada hamısı açıq-aşkar yazılıb, yəni dəqiqliyi ilə yazılıb. Qətiyyən yol verilməz haldır. Müşahidəçiləri qovublar,
Rəhim Məmmədov, İTB-nin rəisi, mənim Yaşın Şükürov adlı 24 nömrəli demək məntəqədə müşahidəçimə hətta oradan uzaqlaşdırıb, hətta ona qarşı protokol da tərtib ediblər polis tərəfindən. Onun çəkmiş olduğu video yazı məcburən silinib. Bax, bunların hamısını qoyuruq bir kənara, onsuz da bunları heç biri boynuna almır, heç biri dəlil sübut kimi qəbul eləmək istəmir. Amma ən əsas, bütün bu digər namizədlərin səsləndirdiyi fikirlər var ki, protokolların kopyası nümayəndələrə, səlahiyyətli nümayəndələrə və müşahidəçilərə verilməyib. Gecə saat 2-də də olsa, 1-də də olsa, 3-də də olsa, onlar prosesin uzun çəkdiyini əsas gətirirlər. Deyirlər ki, proses çox uzun çəkib, ona görə biz həmin günü tərtib edib. Bu seçki məcələsində bu absurddur. Çünki seçki məcələsində konkret olaraq göstərilib ki, səslər seçki prosesi başa çatdıqdan sonra, səslər sayılması prosesi yekunlaşdıqdan sonra protokolların nüsxəsi imzalı, demək ki, qol çəkilmiş, məntəqə sədrinin tərəfindən qol çəkilmiş nüsxəsi verilməlidir. Bu verilməyib. Ən böyük, ən ciddi, ən demək acınacaqlı vəziyyət budur. Ən böyük, ən kobud qayda pozuntusu budur. Çox yaxşı olar ki, araşdırılsın, hüquqi müstəvidə araşdırılsın, MSK tərəfindən hüquqi qiymət verilsin və 46 saylı dairənin nəticələri ümumiyyətlə ləğv olunsun. Digər dairələr kimi, bəzi dairələr kimi. Çox sağ olun. Mən Mirzəzadə Ömər, Respublika üzrə qeyd almış ən gənc namizədim. Şirvan seçki dairəsində protokollar 46 saylıda vaxtdan təqdim olunmayıb. Protokolun üzərində qeyd olunub ki, məsəl üçün saat 21:30-da təqdim olunmalı idi bütün müşahidəçilərə. Ancaq bu protokollar sabahsı gündə bir gün sonra 17:00-da yaxud 18:00-da bizim müşahidəçilərə təqdim olunub məntəqələrdən. Yəni, bir tək istəyimiz odur ki, bütün namizədlər olaraq yekunda Mərkəzi Seçki Komissiyasından xahiş edirik ki, özləri 46 saylı Şirvan Seçki Dairəsinin nəticələrinə baxsınlar və inanıram ki, ədalətli qərar verəcəklər, ləğv olunacaq. Siz də mən Ümumi Respublika üzrə müşahidəçi missiyasını yerinə yetirdim, Bayraməli Abdullayev. Yəni, Şirvan şəhərində heç bir məntəqədə bir protokol imzalanmadan İşıqları söndürüb şəxsən, məsələn, mənim müşahidə elədiyim axırıncı məntəqədə deməli, ləğv olunası biltenlər sayılarkən 152 bilten uğurlandığı faktı ortaya çıxdı. Buna baxmayaraq, qalan biltenlər 380 cəmi ləğv olunası bilten ortaya çıxdı. O 380 biltenin də yarısını ləğv eləyib, yarısını yenə də məntəqədən çıxartmağa cəhd etdilər. Bunun qarşısını aldığım üçün məni məntəqədən kənarlaşdırmaq üçün komissiya sədri ayət deməli polis çağırdı, məntəqə tökdü ki, bunu buradan uzaqlaşdırın, güya mən onlara mane oluram. Elə bu prosesdən də sonra heç bir proses baş vermədən, heç bir protokolun bir bəndi imzalanmadan işığı söndürüb qovutçasına müşahidəçilərin hamısına qışqıraraq o qovut hərəkətləri ilə basın qurağa deyə məntəqəni bağladı. Aydındırmı? Yəni, bu 46 saylı dairənin nəticəsi ləğv olunmalıdır. Səhər tezdən gəlmişik bura namizəd Əlkirəm bəylə ki, yekun protokolunu alaq. Bizə deyirlər, gecən günorta gəlin. Günorta gəlmişik, deyirlər, sədir burada yoxdur. Ertəsi gün gəlmişik, yenə də bizə yekun protokolu verilməyib. Yəni, bundan bütün namizədlərin MSK-yə şikayəti var.